Salam, bugün sizlerle nisbi əvəzliklər mövzusuna baxacağıq. Nisbi əvəzliklərimiz sual əvəzliklərinə də oxşayır. Məsələn, bu, bum, which, həm sual əvəzliyi kimi mövcuddur, həm də nisbi əvəzliyi kimi mövcuddur. Sual əvəzliklərinin fərqi ondadır ki, sual əvəzliklərində cümləmiz həmin əvəzliklərlə başlayır, amma nisbi əvəzliklər isə cümlənin əvvəlində istifadə olunurlar. İndi, başlayan nisbi əvəzliklərdən birincisi olan bu. Bunun mənası nədir? Kimdir? Və cümlədə hansı mövqeydə olur? Mübtədə mövqeydə olur. Və kim olduğuna görə nəyə aid olur? Canlıya aid olur. Yəni, biz böyük dediyimiz kimi nisbi əvəzliklər cümlənin əvvəlində gələ bilməz. Yəni, bu deməkdir ki, cümlənin ortasında istifadə olunurlar. Buna görə, məsələn, biz huya baxarkən həm hudan əvvələ, həm də hudan sonraya baxmalıyıq. Bunu yaza bilməyimiz üçün. İndi, hudan əvvəl bu kim olduğuna görə və canlıya aid olduğuna görə nə gəlməlidir? Canlı şəxs gəlməlidir. Buna görə bundan əvvəl olur bu şəxs. Ya, baxın, burada canlı dedikdə biz hər hansı bir heyvan falan gətirə bilməliyik. Niyə? Çünki nə deyil, kimdir? Kim olduğuna görə də şəxs olmalıdır. Yəni, burada həm canlı olmalıdır, həm də şəxs olmalıdır. Və bundan sonra nə gəlir? Mübtəda olduğuna görə bu xəbər gəlir. Niyə? Çünki İngiliz dilində cümlə quruluşu mübtəda, sonra xəbər, sonra tamamlıq olduğuna görə mübtədadan sonra nə gəlməlidir? Xəbər. Buna görə də bundan sonra istifadə olunur xəbər. İndi şəxs, şəxsdən sonra bu, bundan sonra da xəbər. Məsələn, deyirəm ki, a boy who likes. Yəni, buradakı cümlədə fikir versəniz, bundan əvvəl istifadə edir şəxs, bundan sonra da istifadə edin xəbər. Və mənim xəbərim likes nə ilə uzlaşır? Bundan əvvəlki söz olan boy ilə uzlaşır. Yəni, buradakı like-ın S-nin olmağının səbəbi bu deyil. Bundan əvvəlki sözündür. Yəni, bu bir növ e-boyu orada əvəz etdiyinə görə, e-boy tərəfdən çıxdığına görə bizim əsas mübtədamız e-boydur. Buna görə də e-boy təkdə olduğuna görə biz like S qəbul edir, yəni təkdə olur. Məsələn, deyirəm ki, e-boy who likes özünü gözləməlidir. Buna görə də bu
ondan sonra istifade olunur. Haber, ondan sonra istifade olunur. Müptada sonra haber. Bunu en yakışı vəziyyətdə saxlayabilirsiniz. Bunun sonunda M hərfi var. Yəni, M həyatlıya saxlayabilirsiniz ki, özündən sonra M hərfi gəlsin. Yəni, müptada gəlsin. Bu şəkildə yadda saxlayabilirsiniz. İndi məsələn, cümlə yazıram. Yenə a boy. Gördüyünüz kimi, hər ikisində a boy eynidir. Amma artıq olacaq whom. Niyə məsələn, olacaq bu formada whom, məsələn, I like. Görürsünüz, a boy, whom, I like. Artıq özündən sonra gəldi müqtada, sonra isə gəldi xəbər. Yəni, birbaşa xəbər gəldi. Müqtada sonra xəbər olur. I like, məsələn, very much is my friend, məsələn. İndiyə fikir vermək lazımdır burada nəyə? Biz dedik ki, who-dan zəddən üçün sonra gələn xəbər, who-dan zəddən üçün əvvəl gələn sözün ulaşır. Burada whom yoxdur. Niyə whom yoxdur? Çünki bundan sonra gələn xəbərin öz müqtədası var. Məsələn, buradakı cümləyə fikir versək, who-dan sonra xəbər gəlir, amma burada müqtədə olmadığına görə xəbər gəlir, bu şəxsin ulaşır. Amma buradakı xəbərin öz müqtədası olduğuna görə, artıq gəlib e-boy ilə uzlaşmır. Yəni, artıq burada like deyil. Niyə? Çünki like I ilə uzlaşır. Əgər burada she olsaydı, məsələn, she olsaydı, artıq nə olacaqdı? Likes olacaqdı. She likes. Yəni, buradakı xəbərin artıq öz müqtədasından asılıdır. Amma digər xəbərimiz gəlib yerinə nədən asılı olur? Bundan əvvəlki asılı olur. Niyə? Çünki tərcümə ilə deyirik ki, oğlan mənim dostumdur. Yenə həmin qaydada düşdüyünə görə, is hissəyə, boy düşdüyünə görə digər xəbərini yeməli, bundan əvvəlkindən uzaşdırmalı. Yəni, yadda saxlayın, bu kimi hissə vəzifə olan cümlələrimizdə ikinci xəbərlərimiz gəlir onsuz hissə vəzifədən əvvəlki söz uzaşır. Amma birinci xəbərimiz, əgər müqtada varsa, müqtadası ilə, müqtada yoxdursa, yenə hissə vəzifədən əvvəlki sözlə uzaşır. Bu da bu ilə onun qaydası. Keçək digərlərinə. İndi digərlərdə nə qalmışdı? Bura qeyd edim. Who, whom, which, that, whose. İndi baxıram which-ə. Which-in tərcüməsi nədir? Hansı? Və which nəyə aid olur? Cansızlar olur. Bunu da qeyd edək. Which cansızlar aid olur. Buna görə də biz which-i yazarkən which-dən əvvəl nə olmalıdır? Which-i yazarkən which-dən əvvəl olmalıdır cansız isim. Yəni, hər hansı bir əşya olmalıdır, sonra which gəlməlidir. Which-dən sonrası bizə maraqlı deyil. Niyə? Çünki which-dən sonra həm müqtada xəbər quruşu ola bilər, həm xəbər gəlir. İndi hər ikisini aid nömrə yazıdır. Ona görə which-dən sonra dəqiq nə gələcəyini deyə bilmirik. Amma which-dən əvvəl müqtada şəkildə nə olmalıdır? Cansız isim olmalıdır. Məsələn, deyirəm ki, a bag which I use, a bag which is. İndi iki dənə cümlə var burada. Hər ikisində which-dən əvvəl nədir? Hər hansı bir cansız isimdir. Yadda saxlayırıq, which-dən əvvəl gəlir cansız isim. Bu yanında nə gəlirdi? Canlı şəxs gəlirdi. Amma which-dən əvvəl cansız isim gəlir. İndi which-dən sonra iki dənə cümlə var. Birincisində nə gəlir? Xəbər gəlir və baxıram mənim xəbərim təkdir. Niyə? Çünki həmin xəbərdən əvvəl müqtədə olmadığına görə gəlir nəyə uzaşır? Bəlkə uzaşır. Biz həmin qaydada nə yazmışdıq? Who, that, which yazmışdıq. Yəni, which də buraya 100% aiddir. Niyə? Çünki öz xəbər müqtədası varsa, müqtədasını yazmışdıq. Necə? Yuxarıda da üçün nə dedik ki? 100 xəbərdir, amma 100-dan əvvəl nə var? Müqtəda var. Müqtədamız da nədir? Tamamlı. Orası yazmışam, bir tam qoxdum, amma oxudum. Müqtədamız da nədir? Aydı. Buna görə də 100 aydan uzlaşır. Çünki artıq öz müqtədası var. Gəlib, bəlkə uzlaşa bilməz. Amma ikinci cümləmdə xəbərindən əvvəl müqtədə olmadığına görə gəlib nəyə uzlaşır? Bəlkə uzlaşır. Yəni, bir olan cümlədə özünün müqtədası varsa müqtədasını uzlaşır. Yox, əgər öz müqtədası yoxdursa, gəlib içdən əvvəlki sözdən uzlaşır. Yəni, eyni qaydada ikinci xəbərin olsa da gəlib içdən əvvəlki sözdən, yəni bəlkə uzlaşacaq. İndi gəlin zəfər. Zəfər
sarıladı. Buna göre de biz deyirik ki Z əvəz edə bilər huyu, humu və biçi. Yadda saxlayırsınız, bu hum biç əvəz edir, huzu əvəz edə bilməz. Yəni, bəyat yazdığım cümlələr var ya, huya aid, huma aid. Hər birinin yerini mən humu çıxarıb zəhv yaza bilərim. Ya buradakı cümlədə biçi çıxarıb əvəzinə zəhv yaza bilərim. Əgər sizin variantınızda məsələn həm hu var, həm zəhv varsa, siz ne edirsiniz? Hər ikisini götürə bilərsiniz. Və həm hu, həm zəhv varsa, hər ikisini götürə bilərsiniz. Yəni, həm bir kəmzət varsa, hər ikisini götürə bilərsiniz. Amma ikisini götürmək üçün iki tənə variant istəyəcək. Həqiqdən ikisini də götürə edirsiniz. Məsələn, A variantı 1 olacaq, o 3 olacaqsa o formada. Yox, əgər elə yoxdursa, demək ki, otomatik olaraq ikisi də səhvdir. Amma bir dənə yer var ki, bunu yadda saxlamaq lazımdır. Həmin sözdən sonra biz ancaq zəhvini istifadə edirik. Hansı sözdür? Sin sözüdür ki, özündən sonra zəhv gəlir. Yəni, biz orada artıq biçi, huyu, humu istifadə edirik, ancaq zəhvdən istifadə edirik. Burada biçi sildim, elə bilməyən, biçi səhvdir, sadəcə əvəz edə bilər deyə zəhv yazdım. Yəni, bu yerdə həm biçi, həm də zəhv yazmaq olar. Yeni-yeni qaydalar hər birinə aiddir. İndi qaldı sonuncusu huz. Yəni, gələk huza. Huzun tərcüməsi kimin demək olduğuna görə özündən sonra həmişə isim tələb edir. İndi, huzdan əvvəl yenə bizə maraqlı deyil, çünki bizdə huzdan sonra isim gəlməsindən elə biz variantı tapırıq. Sadəcə burada bir dəqiqə diqqətli olmaq lazımdır. Nəyə fikir vermək lazımdır? Huma fikir vermək lazımdır. Biz bayaq dedik ki, bunu necə istifadə olunur? Məsələn, dedik ki, gəlir şəxs, sonra gəlir hum, sonra gəlir müqtada, sonra gəlir xəbər. Bayaq var müqtada yerinə mən yazmışdım ay, sonra yazdım şi. Yəni, aynı şi nədə ələzikdə isim deyildi. Amma mənim müqtada nə ola bilər? İsim də ola bilər də. Mənim müqtada isim də ola bilərsə, artıq mən burada biraz qarşılıqlayardım ki, huzdan sonra da isim gəlir. Demək ki, bundan sonra yəni müqtada nə ola bilər? İsim də ola bilər, isim gəlir. Bəs bunların fərqi nədir? Fərqi çox rahatdır. Məsələn, deyirəm ki, e-boy. Bunu istəyirsək, əvvəlini yazmayayım, sizə daha rahat olsun. Olsun, əvvəllər eyni olacaq. Məsələn deyirəm, hum, yaxud huz. Hər ikisindən sonra deyək ki, isim gəlir. Huz, məsələn, bərk. Və məsələn, qoy. Ya da istəyirsiniz, burada qoy yazarsın ki, tam eyni olsun ki, rahat görəsiniz. Məsələn, huz, qoy. Fikir verir, hər ikisindən sonra isim gəlir, amma aradakı fərq nədir? Bundan sonra gələn isim artikl olur, huzdan sonra gələn isim artikl olur. Bir də bunu bilsəniz, çox rahat şəkildə yazacaqsınız. Huzdan sonra gələn isim və həmin isim olur artiklsız. Amma bundan sonra gələn isim gəlirsə, necə olmalıdır? Artiklı olmalıdır. Təbii ki, əvəzlikdə ayda şirdə artikl yaza bilmir, ona görə bu qayda sadəcə isim aiddir. Əgər bundan sonra isim gəlirsə, artiklı gəlir. Huzdan sonra isim gəlirsə, artiklsız gəlir. Yəni, sən də bir bu qaydayla bununla huzu çox rahat şəkildə testlərdə yaza biləcəksiniz. Və bir də bunu qeyd edim ki, vot nisbi əvəzlik deyil və vot nisbi əvəzlik olmadığına görə biz bunu çox rahat şəkildə belə yazırıq ki, isimdən sonra vot olmaz. Baxın, votdan sonra isim gələ bilər. Amma isimdən sonra vot olmaz. Məsələn, mən bək vot deyə bilmərəm. Amma, məsələn, vot bək deyə bilərəm. Yadda saxlayın, isimdən sonra vot olmaz, amma votdan sonra isim olar. Və bək demişdik ki, biz biç demişdik yanınıza gəlirsə, dedik ki, cansız isimdən sonra biç gəlir də. Bunlar qısa qaydalardır ki, bu formada yapasaq. Demək ki, cansız isim, sonra gəlir biç və belə bir qayda olur ki, onda bizdə canlı isimdən
məsələn, e-boy viç deyə bilmərəm. Canlı isimdən sonra viç gələriniz. Amma yadda saxlayırsınız, viçdən sonra canlı isim gələ bilər. Məsələn, boy viç deyə bilmərəm. Amma viç boy deyə bilərəm. Yadda saxlayırıq, canlı isimdən sonra viç gəlmir. Amma viçdən sonra canlı isim gələrək. Zansız isimdən sonra which istifadə edirik. Yəni, sizin üçün sistem vəziklərdə ən vacib bilməli olduğunuz sistem bunlardır. Bunları qeyd etsəniz və bir neçə test bu haqqı işləsəniz, əminəm ki, çox rahat şəkildə yazmış olacaqsınız bugün. Bu qədər.